Milli Məclis Azərbaycanla İsrail arasında hava əlaqələri ilə bağlı sazişi təsdiqləyib. Bununla bağlı məsələ parlamentin bugün keçirilən iclasının gündəliyinə daxil edilib. Toplantıda deputatlar Azərbaycan Respublikası hökuməti ilə İsrail dövləti hökuməti arasında hava əlaqəsi haqqında sazişin təsdiq edilməsi barədə qanun layihəsini müzakirə ediblər. Sazişə əsasən bir tərəfin dövlətinin ərazisindən birbaşa tranzitlə keçən və bu məqsədlə hava limanında ayrılmış sahəni tərk etməyən sərnişinlər baqaj və yük aviasiya təhlükəsizliyi tədbirləri istisna olmaqla yalnız sadələşdirilmiş nəzarətdən keçəcəklər və mülki aviasiyanın təhlükəsizliyinə qarşı hər hansı digər təhlükənin qarşısının alınması üçün müraciət əsasında bir-birinə bütün lazımi yardımı göstərəcəklər. Sənəddə qeyd edilib ki, Azərbaycan Respublikası ilə İsrail dövləti arasında hava əlaqəsinin qurulması məqsədi ilə 2022-ci il iyunun 30-unda Tel Əviv şəhərində imzalanan saziş 25 maddədən və əlavədən ibarətdir. Sazişin müddəaları eyni zamanda Chicago Konvensiyasının beynəlxalq hava əlaqələrinə tətbiq edilən müddəaları ilə şərtlənir. Sazişə əsasən, razılığa gələn tərəf müəyyən edilmiş marşrutlar üzrə razılaşdırılmış xidmətləri yerinə yetirmək məqsədi ilə digər razılığa gələn tərəfə bir və ya bir neçə aviasiya şirkətinin yazılı şəkildə təyin etmək hüququna malikdir. Müzakirələrdən sonra sənəd səsverməyə çıxarılaraq qəbul edilib. Milli Məclisin bugün təsdiq etdiyi Azərbaycan Respublikası hökuməti ilə İsrail dövləti hökuməti arasında hava əlaqəsi haqqında saziş iki ölkənin hava əlaqələrini inkişaf etdirməyə şərait yaradacaq. Deputat Tahir Mirkişili parlamentin bugün keçirilən plenar iclasında bildirib. Azərbaycan və İsrailin ticarət dövriyyəsi sürətlə artır. Bu ilin yanvar-avqust aylarında iki ölkənin ticarət dövriyyəsinin dəyəri ötən ilin eyni dövrü ilə müqayisədə 2,6 dəfə artıb. Hazırda İsrail Azərbaycanın 6-cı ticarət tərəfdaşıdır. Bugün təsdiq etdiyimiz saziş isə hava əlaqələri sahəsində hər iki ölkəyə bir sıra hüquqlar tanıyacaq, deyə o qeyd edib.